Ne baş verir burada? Özünüzü təqdim edin. Özel Sultanı Fakrettin Abbasoğlu. Aha, ünvanı qeyd edersiniz. Hansı ünvanı? Anşinski 36, Nerman Abbasoğlu. Özel evdir, küp cəməlinde. Gəlib indi pencərəmin qabağını bağlayır. Bilmem buranı sökürəm. Heç kimle danışıq aparmıyor. Heç kimi heç nə demir. Öz başlanır. Yani sizin özel evinizdir, mülkünüzdür, sənətləriniz yerindədir. Sizə heç kimi heç nə demədən gəliblər ki biz buranı sökürük. Hə, sökürük. Hə, gəliblər. Gəlib də buradan yer qazıb, bura pəncərəni bağlayırlar. Vəziyyət də budur. Salam. Burada vətəndaş deyir ki, mənim mülkümü burada sökürlər qanunsuz. Bu şirkətin hansısa bir sənədi var mı? Bir açıqlama verə bilərsizmi siz? Baxın, siz polis əməkdaşları bax bu hadisə yerindəsiniz. Bir açıqlama verə bilərsizmi ki, burada bu tikinti qanunu mu gedir, qanunsuz mu gedir? Bu Melisa Parkın rəhbərinin hansısa bir əllərində sənədləri var mı? Gördüyünüz kimi, hörmətli izləyicilər, polis əməkdaşları heç bir açıqlama vermədilər vətəndaşın evinin qanunsuz sökülməsi ilə bağlı. Biz hal-hazırda yaxınlaşırıq Melisa Parkın, burada mühafizə işçiləri var. Salam. Siz mühafizə işçisiniz Melisa Parkın. Bax, bu çəkilişlə bağlı. Çəkilişlə, siz kimsiniz? Gedişinlə məşğul. Çəkilişlə bağlı. Bax, bu tikinti ilə bağlı, tikinti ilə bağlı. Hansısa bir qanunlu sənədiniz var mı əlinizdə? Göstərə bilərsinizmi? Nəfəsdən götür də. Baxın, vətəndaş iddia edir ki, onun evi qanunsuz sökülür. Vətəndaşın evidir, obyekt dəyilir buranın. Ev olsaydı bizim işimiz olmazdı. Sizin bax bu tikinti ilə söküntü ilə bağlı bir sənədiniz var mı? Hörmətli izləyicilər, gördüyünüz kimi Melisa Parkın işçiləridir. Heç bir sənədləri olmadan iş hal-hazırda məhkəmədədir və proses məhkəmədə davam edir və heç bir qərar verilmədən bu adamlar gəliblər və vətəndaşın qrupçalı, sənədli, qanunlu evin sökmək istəyirlər. Hansı müddətdir bax bu problem davam edir? Problem elə 3 aydır, 2 aydır. 2-3 aydır o belə dağıdırlar, incidirlər. Ancaq bu bina tikəndən elə bunlə 3 ildir, 5 ildir o bunlar incidirlər. Bax, sizə hansısa bir məbləğ buradan çıxarılmaqla bağlı bir təşkil? Heç bir gəlməyib, heç nə danışmayıb, heç bir söhbət olmayıb. Gəlsin, çıxın. Adiyyatı qurumlara şikayət etmişsiniz mi? Şikayət edəm ki, həll olar. İşimiz məhkəmədədir. Məhkəmə gedə-gedə, bunlar gəlib onu çıxarlar. Məhkəməyə də baxmırlar, heç bir qərar da vermirlər. Bu da indi gəlib burada, o özündən onu çıxarlar. Siz bir yaxınlaşardır, nəsə bir? Deyirəm, qazmasınlar, saxlasınlar, qapının, pəncərənin qabağı bağlayırlar, çıxmaq mümkün də olur, işıq düşmür evə. Özlərindən də gəlsizlikdir və gəlsizlikdir. 102 qaynar xəttinə zəng vurursunuz? Zəng vurmuşdur, gəldilər, baxdılar, dedilər, hə, çıxdılar, getdilər. Heç bir olmaq. Bəs polisə bildirirsinizmi ki, yəni bu adamların heç bir sənədi yoxdur, proses məhkəmədədir, bu adamlar tamamən qanunsuz iş görür? Hamçında demiş ki, 102 də demiş ki, Nərmanova da demiş ki, heç bir baxan yoxdur. Baxan yoxdur, babadır, bizim günümüz bu. Nərmanov rayon ərazisidir da bura? Nərmanov rayonudur. Şimdi şirkətindən sizə hansısa bir məbləğ təklif olunur? Heç bir məbləğ, nə mənə, nə də qonşularına. 15 dənə, 10 dənə qonşudur, heç kimi heç nə. Deyirlər ki, elə baxın, gəlib sizin bu işini sökəcəyik, siz də tərk edirsiniz buranı. Gələcək, alacaq, gələcək, alacaq, alladırlar, evləri dağda. Nə qədər şikayət ediblər, 3-2 neçə dəfə gəliblər, yuxarıdan daşlar, qəmbərlər, taxtalar düşüb, xeyri yoxdur, baxan yoxdur. Gördüyünüz kimi, hörmətli izləyicilər, vətəndaşların mülkü burada tamamən qanunsuz bir şəkildə sökmək istəyirlər və hal-hazırda burada insanların getdiyi piyada çəkisində tikinti işləri aparırlar. Şirkətin işçiləri də üstümüzə hücum edirlər. Bilirsən, eləmə, üstümə adamlar gəlir, 3 nəfər, 5 nəfər yığılırlar üstümə, itələşirlər, eləyirlər, hamısı da kamerada var.
Bak, kanal vasitəsilə, bizim kanalımız vasitəsilə kimlərə müraciət etmək istəyərdiniz? Prezidentimə müraciət eləmək istəyirəm, Mehriban xanıma müraciət, fövqəladə hallara müraciət edirəm. Hamısına, nə bilim, kömək eləsin. Sağa. Sağa. Siz burada yaşayan sakinler sizdə. Bu tikintidən sizlər də dedilər narazısınız. Sizlər də narazısınız burada gələn tikintidən. Ama narazı oldu bura. Vəziyyətə bax gedir. O cür də danışdım, apardım, seçdim. Nə gördük, nə bildik. Hamısı yalandı. Nə devlet baxır, nə polis baxır. Nə 102 baxır, nə obri, heç kim baxmır. Bunlar pulu çoxdur, bax bunlar bu gizli bu görə. Məni çəkənə də bax, bax bunu çək. Gər içərdə vəziyyəti çək, mənim nəyini çəkir. İndi sizin mülkələr burada qanunsuz sökmək istəyirlər, yoxsa necə? Nə tərif? Mənim mülkümdür, burayı belə sökdü, apardı. Bax bu bütün başımıza tökülə-tökülə dözdük. İndi də dözə bilmirik. İndi də çıxır o qapıya, qapıyı kəsir odura. Bu qapıyı kəsir ona nə deyirsin? Bax, biz hərgət çıxaq, hərdən havalıq, bax. Siz bax, polisə şikayət vermişsiniz mi 102 qaynaq hattına? Şikayət etmişsiniz mi 102 qaynaq hattına? Bax, bax, 102 deyir, adam öləndə idirik biz. 102 deyir, biz adam öləndə idirik. Yay bəzi, baş yarılanda, qol kiçə qırılanda gəlir. Yoxsa biz getmirik deyir. O gün gəldilər, çəkdilər, televizora şəkilimizi də göstərdilər. Rayonlardan zəng eləyirlər ki, televizora nəyəcə çıxırsınız. Belə mən, gündə mən televizora danışan adı öyle. Niyə sən elə telefona çək, apar hökumətimə də məlumat ver, mən nəyə çəkirsən? Vəziyyəti çək, get hökumətə de. Qudramaq, bax, çək, apar hökumətə de. Get devlətimizə de, deyilə cəmaat yaman gündədir. Bizə baxsın, bizə gəlsin, bizə bir plan çəksin, bizə bir günah alaqsın. Mən çəkməklə, mən nə var, mənimdə nə var? 102-yə deyirik, deyir biz adam öləndik. Fövqəliyə deyirik, deyir ki, adam öləndik. Biz özgə vaxtı gəldik. Gördünüz mü izləyicilər? Baxın, ikinci şirkəti düz insanların evinin üzərində gedir. Qazışıq, bütün altında. 12 baş nəfərin, bax, bu təhlükə atladı, bax. Bana yer çıxır, çıxır, çıxmır da ki, o yerində qalandım, yəni olsun ki, içində də öldür yanacaq. İndi də buna bax, bir qarış yer var, bunu da gəldir, bax. Haradan havalasan? Gördüyünüz kimi izləyicilər, daha bir tikinti şirkətinin özbaşınalığı, daha bir vətəndaş mülkünün, vətəndaşın hüquqlarının, mülkiyyət hüququnun pozulması. İzləmədə qalın, bəyəni paylaşmağı unutmayın.